İslamda mərhəmət, birlik və bərabərlik var. Şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Rəhman və Rəhim olan əziz Allahın adı ilə. Salam, dəyərli televiziya tamaşaçıları. Sevilən Space televiziyasında müqəddəs cümə günündə dualarımla xoş gördük sizləri. Əziz inamsevərlər, bugünkü mövzumuz İslamda təhqirdir. Qonağım, hamımızın sevimlisi, dəyərli ilahiyyatçı, alim Hacı Şahin Həsənlidir. Hacı Şahin müəllim, buyurun. Xoş gəldiniz. Həmişə siz gələsiniz. İnşallah yaxşısınız. Çox sağ olun. Siz necəsiniz? Allah razı olsun. Təşəkkür edirəm. Mən hər zaman deyirəm, bir kəsin ki, qəlbi Allahına, dininə, dövlətinə, bayrağına, xalqına bağlıdır. O qalb hər zaman fərəhlə dolar. Siz də şükürlər olsun, o sırada öndə olanlardansınız. Qərar sahibinə alqış olsun. Mövzumuz İslamda təhqirdir. Amma mən ilk olaraq dünən İslam dünyasının tarixində önəmli günlərdən biri olan Aşura mərasimləri oldu və şükürlər olsun Uca Rəbbimizə ki, yenə də Azərbaycan xalqı sevgili Peyğəmbərimizə, onun ev xalqına sevgisində israrlığı göstərdi və çox nizamlı bir şəkildə Azərbaycan xalqının sevgili Peyğəmbərimizə, onun ev xalqına sevgisinin, ehtiramının əyanı sübutunu gördük. Bir tərəfdə əzadarlıq, bir tərəfdə qan vermə aksiyaları çox yüksək səviyyədə həyata keçirildi. Şeyxülislam başda olmaqla Dini Qurmuş Dövlət Komitəsinin sədri, ictimaiyyət adamları kütləvi şəkildə, mən bilən 5000-dən artıq adam qan vermə aksiyasında kütləvi şəkildə iştirak etdilər. Bu da sevgili Peyğəmbərimizə, onun Pak Əhli Beytinə ən böyük hörmətin təzahürü oldu və bir şey də sevindiricidir ki, heç bir narahatlığa səbəb ola biləcək hal və hadisələrin zərrə qədər şahidi olmadıq. Ona görə mən düşünürəm ki, Allahın nəzəri hər zaman Azərbaycanın, Azərbaycan xalqının, Azərbaycan dövlətinin üzərindədir və ayrıca sizə təşəkkür edirəm ki, Məşəddaş məscidində də mən deyərdim, 10 minlərlə insanların bir arada olması, bir vəhdətin, birlik və bərabərliyin bir simvol idi, sanki bir simgəsi idi. Orada vətən şəhidlərinin anılması, onlara xitabən sizin çıxışınızı milyonlar mən düşünürəm ki, təqdir edir. Çünki bu vətənin, dövlətin varlığı uğrunda çarpışanları, canlı fəda edənləri unutmamaq imandandır. Buyurun, söz sizin. Təşəkkür edirəm sizi. Çox lazımlı sözlər dediniz Aşura ilə bağlı. Bəli, doğrudan da böyük bir əlamətdar günü idi, əlamətdar hadisədir hər il. Dünyanın hər yerində qeyd olunduğu kimi Azərbaycanda xüsusilə Aşura mərasimləri keçirilir və İmam Hüseyn əleyhissalamın şəhadətinin il dönümü qeyd edilir. İmam Hüseyn əleyhissalam bütün İslam dünyası üçün əziz olan bir şəxsiyyətdir. Konkret bir məzhəbə aid olan bir insan deyil. Bütün İslam dünyasına şəriətə. Hər hansı bir görüşün lideri deyil. Dünən də biz canlıyıq. Bu arada bunu Allah Space televiziyasından şəxsən Vaqif müəllimə razı olsun. Dünən bu əlamətlər günlə bağlı ilə mənəvi dəyər ən böyük xidmətdir. 2 saat inam verilişi biz canlı efirdə olduq. Allah razı olsun, çox təşəkkür edirəm Space televiziyasının rəhbərliyinə və doğrudan da təqdirə layiq aldı ki, ölkə boyu 10 minlərlə insanın qatıldığı bir mərasimdə kiçicik belə bir insident baş verməyib, xoşa gəlməz hal baş verməyib. Bu tədbirlərin təşkil olmasında icmalarla dövlət qurumları sıx əməkdaşlıq edirdi. Dini qurumlar üzrə Dövlət Komitəsi, Qafqaz Müsəlmanları İdarəsi, hüquq mühafizə orqanları, icra hakimiyyətləri, yəni sistemli şəkildə, proqramlı şəkildə tərtib olunub. Bəli, çox mütəşəkkil, keçən illərdən daha nizamlı, intizamlı, mütəşəkkil tədbirlər keçirildi və sizin də qeyd etdiyiniz kimi məsciddə də, bizim məsciddə də, digər yerlərdə də Kərbəla şəhidləri ilə yanaşı vətən şəhidlərinin xatirəsi yad edildi. Bizim tədbirdə bir neçə şəhid ailəsi iştirak edirdi, bəli, özləri də yaxınlaşdılar. Mən söyləyəcəkdim bunu. Görüşdü, bəli, şəhidlərin şəkillərə əks olunan foto
fotolar əks olunan stendlər qoyulmuşdur. Çox möhtəşəm bir mənzərə idi. Bəli, həqiqətən də orada sanki şəhidləri də ziyarət edirdilər, Kərbəla şəhidləri ilə birgə. Qan vermə aksiyaları keçirildi bizim məsciddə də, digər demək olar məsciddə də. Yəni, çox möhtəşəm şəkildə və nizamlı, intizamlı, bütün tələblərə uyğun şəkildə bu mərasimlər. Allah razı olsun, təşəkkür edirəm. Çox gözəl bir başlanıcıq oldu. Mövzumuzla bağlı televiziyanın qaydalarına uymağa məcburam, bu dönəcəyik. Xanım redaktor, axşamınız xeyir axşamınız olsun, xeyir olsun. Salamlayırıq sizi. Bizim hal-hazırda çoxlu tamaşaçı sualları var, ünvanlanıb elə verilişimiz başlayan dəqiqədən. Amma istəyirəm indi verilişimizin baş sponsoru haqqında məlumat verim. Verilişimizin baş sponsoru Ovqat kalbasalarıdır. Sağlam qida və gözəl əhval ruhiyyə bu hissləri sizdə ancaq və ancaq Ovqat yarada bilər. Sizin ovqatınız yetər ki, dadasız. Bundan sonra yalnız ovqat barədə düşünəcəksiniz. Daim süfrənizdə onu görmək istəyəcəksiniz. Ekoloji, təmiz məhsulumuz olan ovqat kalbasalarını. Bu kalbasalar həm təbii qida, həm də halal məhsuldur. Yerli məhsulumuz olan ovqatla əhvalınız yenilənər, ağzınız dada gələr. Təşəkkür edirik verilişimizin baş sponsoru olan ovqat kalbasalarına. Rəbbim Space televiziyasını, İnam komandasını, Azərbaycan xalqını, Azərbaycan dövlətini qorusun. Allah ovqatı bol, ruzi və bərəkətlə müjdələsin. Ona görə deyirəm ki, ovqat mənəvi dəyərlərlə bağlı ölkənin bir sayılı inam verilişinə himayədarlıq edir. Mən də ovqatın, eləcə də dəyərli Hacı Şahin qardaşımın başda olmaqla yüzlərlə, minlərlə tanıdığım iman sahibləri bizlər ovqata etibar edirik və ovqata ayrıca bir təşəkkür edirəm ki, ovqat şəxsən bizim ailəcə rəhbərlik etdiyimiz Yeni Üfüq Mənəvirsin Təbliğ İctimai Birliyinin şəhid ailələri ilə keçirdiyi xeyri aksiyalarına bu əzadarlıq günlərində xüsusi olaraq himayə edir. Ona görə də mən ovqata bol, ruzu və bərəkət arzulayıram. Ovqat inananların seçimidir. Belə deyə bilərəm də, Azərbaycan? Əlbəttə ki, ovqat doğrudan da biz dəfələrlə bunu qeyd eləmişik ki, dinimizin qayda qanunlarına uyğun şəkildə. Sabahçı bir tədbirimiz var, yenə ona da Allah rizası olaraq. Belə bir xeyriyyə tədbirlərində də iştirak edir. Təşəkkür edirəm və uğurlar arzu edirəm ovqatın rəhbərliyinə. Minnətdaram, Allah razı olsun. Xanım redaktor. Çox sağ olun. Bizə Cəmilə Əliyarov adlı tamaşaçımız belə bir fikir, daha doğrusu sual göndərib, sizin münasibətinizi bilmək istəyir. Yazır ki, həyat yoldaşını təhqir edən kişilərə səslənmənizi istəyirəm. Mən belə bir təhqirə məruz qalmış bir qadın kimi çox istərdim ki, siz bu cür kişilərə səslənəsiniz. Maraqlı sual oldu. Ağır bir sualdır, maraqlıdır. Buyurun, bu mövzuda... Həli təhkir mövzusu bu günümüzdə seyid önəmli mövzudur, minnətdaram. İnanın onlarla, Allah razı olsun, onlarla insanlar israrla bu mövzunu işləməmizi bizdən istədilər. Bəli, yəni insanın ümumiyyətlə dəyəri var əvvəla bunu qeyd etməli. Allah Quranda insan haqqında hörmətlə danışır və insanın ləqəd kərrəmnə bəni Adəm. Biz insan övladını üstün qərar verdik və insanın şəxsiyyətinə hörmət edilməsi vacibliyi Quran-ı Kərimdə vurğulanır. İnsanların bir-birini məsxərə etməməsi haqqında ayələr var. Məsxərə təhqirin bir növüdür, yəni insanların bir-birini ələ salması. Quranda qeyd olunur ki, ola bilər ki, çox zaman yəni ələ salınan, ələ salanlardan daha üstün insanlardır. Quranda üzə tənə vurub, arxaca qeybət edən insanların vay olsun halına. Tənə vurmaq, təhqir etmək, şəxsiyyəti alçaltmaq tamamilə yol verilməzdir. Hədislərdə qeyd olunur ki, möminin hörməti Kəbədən də üstündür. Yəni, imanlı, qəlbində iman olan insanın, bəli, Allah evi olan Kəbədən də üstündür onun məqamı. Çünki ən üstün yaradılmış insan və inanc sahibi olan insanlar, təqvalı insanlar isə daha fəzilətli hesab olunur. Ona görə də insanların bir-birini təhqir etməsi yol verilməzdir. Xüsusilə ailə münasibətlərində kişinin qadını, qadının kişini təhqir etməsi olduqca böyük bir, hətta deyərdim ki, övladları varsa ümumiyyətlə cinayətdir. Çünki övlad gözü qarşısında ata, ananı, ana atanı təhqir edirsə, ona bəli, sağalmaz yaralar vurur və uşağın da gələcəkdə şəxsiyyətini ləkələyir, şəxsiyyətinin kiçilməsinə gətirib çıxarır. Bilatalarının axirətdə halını zəkir. Yəni, ailəyə hörmətsizlik eləyən, dil yarası vuran, incidən, təhqir edən insanlar hökmən axirət əzabına düşər olur. Hətta hədislərdə var ki, bir şəhidi belə dəfn edərkən onu torpaq sıxır deyə Peyğəmbər buyurdu. Dedilər, nəyə görə? Dedi, o ailədə kobud rəftar edib bir dövrdə. Yəni, ona görə də ailə ilə münasibətlərdə insanların qarşılıqlı hörmət
etməsi bir-birinə həm ağlın tələbidir, həm də dinimizin göstərişidir. Ümumiyyətli, insanların xoş əxlaqa, yumuşaq rəftara sahib olması peyğəmbərlərin əxlaqıdır və insan kobud olursa, sərt olursa, əxlaqı tünd olursa, bundan həm dünyada, həm axirətdə ziyan çəkir. Məsələn, ruzinin azalmasının səbəblərindən biri əxlaqın tünd olması insanları təqdir edir. O da ruzinin azalmasına səbəb olur. Bədvəsil olur. Bəli, xoş əxlaq, yumuşaq rəftar isə ruzinin artmasına səbəb olur. Ümumiyyətlə, insanın qaşqabaqlı olması, köbud olması, tünd olması bu, belə deyək, onun Allahdan uzaqlığının əlamətlərindən sayıla bilər. Hədisdə qeyd olunur ki, mömin gülər üz olar, münafiq isə qaşqabaqlı, qaşqabaqlı, yəni köbud rəftar olar. Ona görə də insanların təhqiri qətiyyən yol verilməzdir. Təhqir olunmaq insana yaraşmır və Allaha da xoş gəlməyəndir. Yaxşı, mömini başqa adlar altında təhqir etmək sosial şəbəkələrdə və yaxud da ki, möminin poskusuna gizlin başqa adlarla ölümlə təhdid etmək, onun vəfat etmişlərinin ruhuna belə söymək, bunun cavabı nədir İslamda? Bu adətən zəif, aciz insanların işidir. Yəni, o insanlar ki, məntiq müstəvisində uduzur, o insanlar ki, dinə heç bir aidiyyəti yoxdur və din adıyla öz çirkin mahiyyətini gizlədən insanlardır. Və belə bir insanlar təəssüflər olsun ki, günümüzdə var və bəzən də sosial şəbəkələrdə insanları ittiham edir. Hətta bəzi cərəyanlar olub ki, müəyyən təhqirlərə yol verib ki, onun adını çəkmək istəmirəm, o barədə danışmaq belə ürək bulandırır. Ona görə də bu insanlar bilməlidir ki, hamı da anlamalıdır ki, bu insanların qarşı tərəfi təhqir edən, insanları hədələyən, insanlara qarşı agresiv davranan insanların dinə heç zərrə qədər aidiyyəti ola bilməz. Çünki bu dinin elementar, ibtidai prinsiplərinə davam təməl prinsiplərinə belə zidir. Təşəkkür edirəm. Mükəmməl bir cavab. Yenə də Hacı Şahin olduğu kimi. Allah razı olsun. Xanım redaktor. Çox sağ olun. Zamiq Həsənov adlı tamaşaçımız Ağcabədi rayonundan yazır. Belə bir sual ünvanlayır ki, bəzən görürsən ki, biri qarşısındakı insanı təhqir edir, deyir ki, tənqid edirəm. Təhqirlə tənqidin nə olduğunun fərqinə varmırlar. Bunun açıqlamasını istəyir. Allah razı olsun. Maraqlı bir sualdır, aktualdır. Buyurun. Ümumiyyətlə, tənqidin qaynağı nə olmalıdır? İlk növbədə onu bilməliyik. Tənqid sevgidən doğmalıdır. Sevgi olmasa tənqidin təsiri olmaz. Mən sizi sevirəmsə, doğrudan da sizə ürəkdə sədaqətlə, dostluq edirəmsə, sədaqət duyuramsa, həqiqətən də dostluğumda səmimiyəmsə, mən sizi sevdiyimdən sizdə görən hər hansı bir Allah eləməsinin nöqsanı sizə çatdırmaq borcum var. İmam Cəfər Sadiq ə.səlam buyurur ki, mənim qardaşlarım içində ən çox sevdiyim eyblərimi mənə hədiyə edəndir. Hədiyə sözünə fikir verirsin, bəli, yəni biz hədiyəni necə təqdim edirik dostlarımıza? Hədiyəni hörmətlə, sevgi ilə, tənqidi də sevgi ilə təqdim edərlər. Ona görə də mən tamaşaçımızı başa düşürəm, bəzən kobud ifadələrlə, hansısa bir təhqiramiz formada hansısa fikirlər səsləndir, deyib mən tənqid edirəm. Hətta iddia edir ki, bu təhqir deyildir, tənqiddir. Tənqid zamanı tikanlı sözlər, atmacalardan yox, dostcasına, qardaşcasına seçilmiş ifadələrdən istifadə etmək lazımdır. O zaman da normal insan tənqidi qəbul edər. Heç kəs eybsiz deyil. Əgər siz mənə irad deyirsinizsə, siz mənə öz iradlarınızı, mənim nöqsanlarımı çatdırsa, mən sizə dua eləyərəm ki, çox sağ olsun ki, mənə agah elədi öz səhvlərimdən, xətalarımdan. Və mən bilərəm ki, siz məni sevirsiniz səmimi olaraq. Yoxsa ki, bir-birimizi tərif edək yalandan və sonra da arxada başqa söz danışaq, ürəyimizdə fərqli düşünək. Ona görə də tənqid sevgidən doğmalıdır, tənqid hədiyə olaraq təqdim olunmalıdır. Çox mərhəmətlə, mehriban tərzdə insan tənqid edirsə, normal insan qəbul edir. Etməsə artıq onun öz eybidir ki, özünü məsum hesab edir, nöqsansız, eybsiz sayırsa, o da o digər insanın problemi. Amma bəzi insanlar var, Allah razı olsun, yenə mükəmməl dediniz, bəzi insanlar var, eybləri örtən Rəbdir. Kəlamına dayanaraq, mənə nə mən bunu deyirəm, onsuz da bu adam buna vərdiş edib, qoy etsin deyir. Məncə bu, ən azı müsəlman qardaşlığında, xüsusi olaraq mömin qardaşlığında yol verilməzdir. Çox gözə söylədiniz, məndə bir eyib görərsiniz sizə və yaxud da ki, cəmiyyətə, toplum içərisində məni nüfuzdan sala biləcək və yaxud sizdə Allah uzaq etsin. Yəni, bir-birimizə onu ədəb üsulu ilə söyləmək imandandır, eləmi? Eyni zamanda da səmimi sevginin göstəricisidir. Mənim nəyimə lazım deyəndə, əslində biz qarşı tərəfə xəyanət edirik. Biz, deməli, onda dostluğumuz səmimi deyil. Mən görsəm ki, mənim dostum əgər bir hansısa hərəkəti ilə gözdən düşə bilər sizin qeyd etdiyiniz kimi, yaxud da siz məndə bir eyb görürsünüz, məni çox istəyirsiniz,
sizsə, ona susa bilməzsiniz. Siz bildirməlisiniz ki, mən bu səhvimi düzəldim ki, mənə ziyan toxunmasın. Bu birbaşa sevgidən. Amma bəzən tənqid adıyla biz bir-birimizi gözdən salırıq. Sosial şəbəkədə bəli müzakirəyə qoyulur, tənqid adıyla deyib bu tənqiddir. Amma baxırsan ki, başdan ayağa insan təhqir olunur və bu təhqir əslində təhqir edənin özünə gec-tez qayıdır. Bunu mən, siz məndən də daha təcrübəlisiniz və görmüşsünüz. Mən öz, yəni 44 illik həyatımda çox görmüşəm ki, təhqir edən kimlərisə alçaldan insanlar gec-tez bəd aqibətlə rastlaşırlar. Hesab axirətə qalmır. Etdikləri əməllərin mütləq qarşılığını dünyadaykən görürlər. Çünki insan qəlbinə toxunma olmaz. Allah razı olsun. Bilirəm, çox suallar var, amma bu məsələni çox gözəl diqqətə gətirdiniz. Mən öz təcrübəmdə görmüşəm ki, haqsız yerə iftira edən, qeybət edən, qul haqqına girən, mən hətta adam görmüşəm ki, mənim, sizin, əleyhinizə o qədər kampaniyalar təşkil ediblər ki, Allah özü şahiddir. Bu məhrəm ayında bunu deyirəm. Eləsi olub ki, deyib ki, siz haqqınızı mənə halal edin, mən bir yanlış etmişəm. Məsələn, mən Rusiyada bir qardaş bir kərə tədbirdə idim, mənə yaxınlaşdı ki, mən Hacı Şahinlə sizlə bağlı, hətta deyir, çoxlu insanlar içərisində deyir, bilmədən deyir, sözlər danışmışam, Hacı Şahinlə də halallıq almaq istəyirəm. Dedim elə, mənim siz Hacı Şahinlə qardaşıq, biz halal edirik səni. Yəni, axirətə qalmır. Bəzən Allah dağlı olanın irfanı tərəfini açır, bəsirət gözlərini açır, qul haqqına girdiklərinin fərqində olurlar, halallıq edir. Birilər isə təkəbbürdən etmirlər, qəza və bəla və müsibət onları haqqladıqda mənim yanlışım nədir deyə, onu da düşünmürlər. Bax, ən təhlükəlisi isə olur. Peyğəmbərimiz buyurur ki, kim bir insanı nəyəsə görə qınıyarsa, onun öz başına o gəlməyincə dünyasını dəyişməz. Yəni, biz bir insanın eybini görürüksə və başlayırıq ki, bu nədir, danışırıq onun barəsində. Həmin o eybə düşər olmayana qədər, o eybə yiyələnməyənə qədər, sahiblənməyənə qədər biz dünyadan... Minnətdaram sizə, Allah qorusun, Allah qorusun. Buyurun, xanım redaktor. Çox sağ olun, hal-hazırda qısa reklam fasiləmiz var, az sonra davam edəcək. Təşəkkür edirəm. İslamda mərhəmət, birlik və bərabərlik var, şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Reklamlar bitdi, verilişimiz davam edir. Nəzərinizə çatdırım ki, verilişimizin baş sponsoru Ovqat kalbasalarıdır. Sağlam qida və gözəl əhval ruhiyyə. Bu hissləri sizdə ancaq və ancaq Ovqat yarada bilər, sizin Ovqatınız. Yetər ki, dadasız. Bundan sonra yalnız Ovqat barədə düşünəcəksiniz. Daim süfrənizdə onu görmək istəyəcəksiniz. Ekoloji, təmiz məhsulumuz olan Ovqat kalbasalarını. Bu kalbasalar həm təbii qida, həm də halal məhsuldur. Yerli məhsulumuz olan Ovqatla əhvalınız yenilənər, ağzınız dada gələr. Təşəkkür edirik verilişimizin baş sponsoru olan Ovqat kalbasalarına. Mövzu ilə bağlı bizə çoxsaylı tamaşaçılarımız yazırlar, həm də belə bir mövzu qoyduğumuza görə bizə təşəkkürlərini də bildirirlər. Borcumuzdur, xanım edəm. Bir tamaşaçımız da belə bir sual ünvanlayıb, daha doğrusu öz ürək sözlərini göndərib bizə. Yazır ki, mənim 14 yaşım var. Atam hər gün anamı mənim və 10 yaşlı bacımın gözü qarşısında ən ağır sözlərlə təhqir edir. Mənə ən çox pis edən isə atamın hər dəfə anama bu uşaqları hardan tapmışsan deməkdir. Bir-iki dəfə özümü intihar eləmək istəmişəm, amma deyirlər ki, intihar edənlər o biri dünyada cəhənnəmə düşürlər. Buna görə də Allahdan çox qorxuram, yalvarıram, mənə bir yol göstərin. Eltac Ənnağıyev adlı tamaşaçımız yazır. Allah razı olsun, xanım redaktor. Yaxşı ki, oxudunuz, yaxşı ki, oxudunuz. Allah dövlətimizdən razı olsun ki, bax bu inan verilişini hər cümə insanlarımızla canlı təmasda olması üçün bizə şərait yaradıb və 14 yaşında övladımız da bizə inanaraq bir yol istəyir. Mən söz tapıram. Buyurun, hacı. Qeyd elədi, yəni valideynin övladın yanında atanın, ananı təhqir eləməsi. Özü sanki atasının ağzından çıxan bütün sözləri köçürüb bura bizə zəniyəcək. Yol verilməzdir, yəni bilirsiniz, bəzi söz, əməllər var ki, adam aciz qalır, nə desin. Həqiqətən də uşağın psixoloji durumuna ciddi zərbə vurur. Amma 14 yaşında özür istəyirəm, acıqam, mənim uşaq deyir ki, mən
intihar etmək istədim, sonra günah olduğunu bildim. Bəli, 14 yaşlı uşaq yəqin ki, bizi izləyir. Yəni, həyat, bunu uşağa müraciətlə deyirəm ki, həyatda sıxıntılar, çətinliklər olur və bu, Allahın da insanlara olan bir imtihanıdır və insan sıxıntılar vasitəsilə təkmilləşməlidir, inkişaf etməlidir. Hətta bu xoşa gəlməz hadisə, təbii ki, onu təşkil edən, o həmən o hərəkət edən ata Allah yanında günahkardır. Amma yenə də övlad ata və anasının hörmətini saxlamalı və bu məsələyə bir imtihan eynəyi ilə baxmalıdır, sarsılmamalıdır, ümitsizliyə qapılmamalıdır və intihar heç zaman çıxış yolu deyil. Həyat mübarizə meydanıdır. İnsan özü ilə ilk növbədə mübarizə aparmalıdır, böyüməlidir. İndi hər bir insanın öhdəsinə bir taleydə bir müəyyən bir acılar düşə bilər və bu gəncimizdə valideyni təbii ki, heç bir insan özü seçmir və olur ki, belə hallar da olur. Yəni, bu halla qarşılaşan insan, gənc gərək bədbinliyə qapılmasın. Yenə də atasının da, anasının da hörmətini saxlasın və bəzən övlad da belə hallarda atanın islah olmasına vasitə ola bilir. Necə? Övlad xoş əxlaqı ilə ataya hörmət göstərməklə, elə məqamda, hətta elə bir ataya da olsa, yenə də hörmət göstərməklə, ona qarşı ədəbli davranmaqla, gələcəkdə atanın yanında hörmət qazanmaqla, sonra hörmətdən istifadə edib o valideynlərini də bir-birinə yaxınlaşdıra bilir. Belə atalara çağırışınız nədir dinin hökmlərinə dayanaraq? Atalara çağırışım budur ki, yəni öz taleylərini, dünya və axirətlərini bərbad etməsinlər, onun üzərindən xətt çəkməsinlər. Çünki uşaq, övlad ailədə formalaşır. Biz Azərbaycan kişisinə, milli kimliyimizdə belə yaraşan ifadələr deyil. Bu ifadələr deyil, yəni o özün ilk növbədə insan gözdən salır və övladına da elə bir xəyanət edir ki, övladla düşmənçilik ətindədir bu. Yəni, bu artıq övlada qarşı düşmənçilikdir, həyat yoldaşına qarşı düşmənçilikdir. Yəni, bundan mümkün qədər insan, mən bilməm, hansı nəsiyyətdən istifadə edin ki, onunla doğru söylədiniz. Bəli, insan gərək bu əməllərindən peşman olsun və tərk etsin. Tövbə etsin. Allahın mərhəmət xəzinəsi sonsuzdur. Bəli. Mən də inşallah inanıram ki, uşağın, övladın adını Eltaz dedilər. Eltaz kimi həqiqətən də inamlı, inanslı övladlarımız səbir və təmkinlə, təfəkküllə Allahdan da atalarının doğru yola düzəlməsi üçün təmənnə etsinlər, dua etsinlər. Biz də bu müqəddəs gündə dua edirik ki, o cür valideynlər, fərqi yoxdur, atadır, anadır, hansı biri ki, övladlarına qarşılıqlı ailə münasibətlərində dözümsüz davranırlar, bir-birlərini təhqir edirlər. Rəbbim onları axirətdən öncə xeyirlisi ilə hidayət etsin. Amin. Biz belə çağırış edək. Amin. Və müqəddəs gündə mələklərin seyr etdiyi bir çağdayıq. İnşallah. Amin. Rəbbim də eşidər duamızı. Amin. Təmənnamız belə olsun. Amin. Xanım redaktor. Çox sağ olun. Zəminə xanım adlı tamaşaçımız yazır ki, mən avtomobil idarə edirəm. Sükan arxasında bir də görürsən ki, pəncərəni açıb elə pis təhqirlər edirlər ki, onların əvəzinə mən utanıram. Bu cür insanlara sizin sözünüz nə olardı? Allah razı olsun Zəminə xanım adlı izləyicimizdən. Allah sükan arxasında olan bütün sürücülərimizi mühafizə etsin. Buyurun, bu da var. Təlbisiz insan bunu anlamalıdır ki, ümumiyyətlə, həyatda hər bir şey bizim ürəyimizin istədiyi kimi cərəyan eləmir. Bundan başlamaq lazımdır. Amma maraqlı oldu. Xanım gedir, şüşəni yendirir, bir də baxırsan o qarşı tərəfdəki və yaxud da yanda şıxforda dayanan təqqirici sözlərlə danışır. Belə proseslər olur. Bəli. Onu qeyd eləmək istəyirəm ki, həyatda baş verən kiçik və böyük hər bir hadisə bizim üçün imtihandır. Yəni, biz bəzən o qədər dözümsüz yanaşırıq xırda məsələlərə. Sanki biz həyatımızda xırda da belə anlaşmazlıq olmamalıdır. Axı, bilirsiniz, bu insan yolla gedir, fikirli ola bilər, nəsə səhv xəta edirsə, biz gəlib o insanın şəxsiyyətini təhqir etməyimiz nə dərəcədə düzgündür. Bu elementar, bilirsiniz, davranış qaydalarına ziddir. Bu təbii ki, dinimizin ibtidai təməl prinsiplərinə ziddir. Amma eyni zamanda bu artıq bir çox ölkələrdə hətta getdiyimiz zaman belə deyək, siqnal səsi eşitmirik hansısa bir. Yəni, insanlar aram şəkildə bir-birilə ünsiyyət qururlar və bu, bəzən bu bir xalq haqda mənfi təsəvvürün formalaşmasına gətirib çıxarır. Ölkə çox sayda turist gəlir, fərqli insanlar gəlir və görəndə ki, insanlar bir-birilə bu şəkildə ünsiyyətdə olur və həm də digərlərini gözdən salmaqdır. Səbirli yanaşmalıyıq biz və nəsə bir-birində bir nöqsan gördüyümüz zaman dərhal belə kəskin, agresiv reaksiya bildirməyimiz ancaq və ancaq bizi belə deyə, özümüzün təhqir olunmasına gətirib çıxarır. İnsan özü gülünc vəziyyətə qalır. Biz nə edə bilərik? Gözəl bir nöqtəyə toxundunuz. Şükürlər olsun Rəbbimizə.
ölkəmizə artıq minlərlə, on minlərlə xarici vətəndaşlar gəlir, turist gəlir. Turist axını demək olar artmaqdadır. Mən də maşından gedirəm, görürəm ki, adam bahalı bir maşında gedir. Allah hər kəsə halalı ilə daha gözəllərini qismət etsin, sizə də, bizə də qismət etsin. Bizi ekran başında izləyən hər kəsə Rəbbim qismət etsin. Bir də baxırsan, maşından adam çəkdiyi siqareti, gözəl şəhərimiz var, atır küsənin ortasına və yaxud bir su içib, o su qabını atır ora. Görən insan evində suyu içdikdə, oturub bir kresloda, divanda, onu atarmı? Yox, atarmı? Bu şəhər hamımızındır. Və bu xaricilər buna baxırsa, bu təbii ki, ağırlıdır. Allah razı olsun, dövlətimiz şərait yaradıb, abadlıqdır, hər yeri gözəlləşir. Bəs nə edirsən? Və bu cür edənlərin də İslamı baxımdan günahı nədir? Bəlkə biz bunu desək, bir irəlləyiş olar. Çünki mən bilirəm, İnan Verilişi vasitəsilə mesajlarımız öz bəhrəsini verməkdədir. Bununla da bağlı mesajlarınızı verin. Və insanlar arası ümumiyyətlə münasibətlər təkcə hüquqla tənzimlənməməlidir. İnsanlar arasında münasibətlər əxlaqla, mənəviyyatla tənzimlənməlidir. Siz məsələn, təkcə cərimə qorxusundan biz məsələn küçəni zibillənməkdən... İzbati metodlar var. Bəli, bu bundan çəkinməməliyik. Bizim üçün ilk növbədə bunu anlamalıyıq ki, biz Allahın qarşısındayıq. Yəni, hər bir halımızla Allahın qarşısındayıq. Bizi kontrol edən var. Bizi görür və hörmətsiz davranmağımız, kimisə qəlbini sındırmağımız, istər-istəməz həyatın qanunu belədir. Allah belə bir düzən formalaşdırıb ki, bizim pisliklərimiz bu miran kimi özümüzə qayıdır. Bir qəlb sındırarıqsa, onu təhqir etməkli. Ola bilər onun ailəsi yanında ola, ola bilər dostu ola, ola bilər heç kəs olmuyor. Ümumiyyətlə, təhqir eşitmək istəməyə bir insan. Təbii ki, hər bir insan öz şəxsiyyətini hörmət etməlidir, edir də. Və biz onun qəlbində bir ah çəkər, bir qəlbində qırıqlıq yaranlar, o ah mütləq bir oda çevrilib bizi yandırır. Dünyadaykən, ahirətdəykən, yəni insanın haqları çox mühüm mövzudur dinimizdə. İnsanların haqlarını tapdalamaq olmaz, insanların qəlbini sındırmaq olmaz. Haqqun nas deyilir dinimizdə buna və qiyamət günündə insanlar bir-birinin boynunda olan haqları tələb edəcəklər. Biz elə bilirik ki, biz kimsə təhqir elədi, yolda çıxdıq, getdi və bitdi. Bunun əvəzi dünya səbəb nəticə qanunu ilə idarə olunur. Bunun mütləq dünyada bir zərbə almalıyıq, mütləq. Hətta deyirlər ki, qəlb sındırandan sonra tövbə də etsək, o bizi bağışlasa da, bizi ahirətdə əzab verməsələr də, dünyada mütləq onun hansısa şəkildə biz bədəlini ödəməliyik. Çünki bu qəlb o anda qırıldısa, onun nəticəsi olur. Allah sizdən razı olsun, mən indi bilirəm növbəti sual ünvanlanacaq. Siz təsəvvür edin ki, səhər o başdan analarımız, onların içində qardaşlarımız da var, şəhərimizin təmizliyi ilə məşğuldurlar. Çünki biz daimi, bilirsiniz, ailəcəz, bəzən səhərlər onları ziyarət edirik. Siz məlumatlısınız, bilirsiniz, ona görə bunu deyirəm. İdeoloji baxımdan bunu deyirəm ki, hər kəs bunu edə bilər səhərlər, dayanıb o 5-3 nəfər o təmizləyici analarımızın əlindən öpə bilərlər. Biz sizə borçluyuq deyə bilərlər. Bunu Yeni Fikir İctimai Birliyi Sevinç Bazırınızın rəhbəri ilə həyata keçirir. O analarla mən təmasda olanda deyir ki, deyir, məni yandırıb tökən odur ki, onların ifadəsi ilə deyirəm, deyir Seyid Cəmal, adam deyir, maşınla gedir, bizə salam vermək bir tərəfə, üstümüzü batırmaq bir tərəfə, bir də baxırıq ki, əlində yediyi, içdiyi o çöplüyü atılasını atır, deyir, bizim önümüzə, onu biz götürürük. Onsuz da biz götürürük. Amma deyir, niyə belə etsinlər? Doğru söylədiniz, ona görə yaddaşıma gətdiniz ki, yəni ən azı o analarımızın haqqına belə girməsinlər. Kim öz anasının önünə onu atar ki, sən götür? Təşəkkür edirəm sizə, Allah razı olsun. Xanım redaktor. Çox sağ olun. Hilal Məmmədov adlı tamaşaçımız indidən abituriyent adının həyəcanını yaşayır və bizə yazır ki, bütün abituriyentlər üçün Hacı Şahin Həsənlinin dilindən bir dua eşitsə, çox xoş olar. Allah razı olsun, xanım redaktor. Elə mən adminə demişdim, dedi, belə bir sual var. Mən dedim, mütləq onu oxuyun. Buyurun. Sənət qəbuluna yəqin alim təhsil məsələlərinə Allahdan bütün gənclərimizə ümumiyyətlə zehin açıqlığı. Sizə yazıb ki, hörməti var. Bəli, zehin açıqlığı diləyirəm. Allah bütün abituriyentlərimizə kömək olsun və Allah ümumiyyətlə, təhsil yolunda addım atan bütün insanlara, gənclərimizə, istər ölkə daxilində, istər ölkədən xaricdə təhsil alan, sizin də övladlarınız bildiyimə görə, mən bilirəm ki, təhsil alırlar və Allah onlara ilk növbədə sağlam, salamat eləsin və eyni zamanda da bütün gənclərimizə zehin açıqlığı versin, abituriyentlərimiz uğur qazansınlar hamısı bizim həmişə dualarımızdır.
əsasdadır. Çünki elm və təhsil dinimizin də önəm verdiyi dəyərdir. Elmsiz iman da naqis olur. Elmsiz insanın xidməti də kiçik olur. İnsan xalqına, dövlətinə, mənsub olduğu millətə xidmət etmək istəyirsə, ən gözəl yollarından biri elm vasitəsilə intellektual müstəvidə xidmət göstərməkdir. Ona görə də bu gənclər bilsin ki, müqəddəs bir işlə məşğul olurlar, dərslərində ciddiyyətli olsunlar, ciddi olsunlar, qətiyyətli olsunlar, belə də iradə ortaya qoysunlar, möhkəm iradə və bunun bəhrəsini mütləq görəcəklər. Biz də hər zaman dua edirik və söz verirəm ki, şəxsən də özüm dualarımda da yad edərəm. Əslində, dua etmək sizə düşər, sizə aid olan məsələdir. Adətən duanı seyidlərdən istəyirik. Yox, mən həmişə birinci sizdən istəyirəm. Hətta bizim, özür istəyirəm izləyicilərimizdən, övladlarım zəng etdikdə deyirlər ki, Hacı Şahinə deyim, mənə dua etsin. Bu sizin lütfünüzdür. Estağfurullah, Allah razı olsun. Mən hər zaman deyirəm ki, təhsil və elm olmayan yerdə xurafat və cəhalət olacaq. Biz bunu yaxın şərqdəki proseslər vaxtı gördük. Təhsilsizlikdən, elmsizlikdən, yad düşüncələrin, yad təsirlərin həmin ölkələrə sızması, bütünlüklə ölkənin müstəqilliyinə zərər vurdu. Şükürlər olsun, ölkəmizdə getdikcə gənclərimizin, bu dövlətimizin xüsusi bir qayğısının bariz nümunəsidir. Bunu mən doğrunu söyləməliyəm ki, gənclər arasında artıq o maarifləndirmə işləri, təhsillə bağlı, təhsilə təşviq artıq kütləviləşməyə başlayıb. Ona görə də elm və təhsil mükəmməl olduqca gənclərimizin mənəvi dəyərlərə bağlılığı da möhkəmlənəcək. Bəli, həm dünyəvi nöqtəyi nəzərdən uğurlar, həm mənəvi tərəqqi, inkişaf, axirət səadəti belə elmi inkişafa bağlıdır deyə elm sahəsində məşğul olan gənclərimiz həmişə bizim nəzərimizdədir və mən xütbələrdə də təşviq edirəm, həmişə səsləndirmişəm bu fikirləri və onlar üçün ayrıca dua edirəm və söz verirəm ki, bu gəncimizi də niyyətindən keçirib, bəli, xüsusi dua edəcəm. Allah eşidəndir. O şax damarınızdan da yaxındır və ədisə onundur. Təşəkkür edirəm. Xanım redaktor. Çox sağ olun. Elgün bəy, ağa və adlı tamaşaçımız yazır ki, insan zəhmət çəkir, bir iş görür, onun müqabilində pul qazanır. Bəli. Onu hansı ölçü ilə müəyyən etmək düzgündür? Məsələn, bir işdən 50 manat da qazana bilər, 100 manat da. Düzgün hansıdır? Maraqlı bir sualdır. Buyurun. İnsan, məsələn, hansısa bir ticarətlə məşğuldur, aldığı malın üzərinə neçə faiz qoyula bilər? Bu barədə suallar çox səsləndirilir. Dinimiz buna bəlli bir faiz müəyyən etməyib. Ümumi olaraq bizə tövsiyə olunub ki, bu qazanc məsələlərində insafa riayət edək. Həd qorunsun. Bəli, həd qorunsun və qarşıdakı insanların vəziyyətini nəzərə alaq. Öz çəkdiyimiz zəhmətə adekvat bir məbləğ tələb eləyək. Yəni, həddən artıq kimdəsə bir fərqli vəziyyət gördüyümüz kimi, görən kimi, ondan nəsə artıq bir şey tələb eləmək, digərlərindən fərqli. Yəni, ümumi orta bir rəqəm olmalıdır, insafla davranmalıq. İndi o insan sənin zəhmətini dəyərləndirib daha artıq verəcəksə sənə mükafat olaraq, muzlu olaraq, maaş olaraq bu tamamilə başqa məsələdir. Amma biz orta həddə riayət etməliyik. Bunun üçün də bəlli bir rəqəm təyin edilməyib, bir daha deyirəm. Hər bir insan öz sahəsində bilir ki, insafa riayət etmək nədir? Buna qayda lazımdır. Tərəzi iman olsun. Bəli, bəli, iman və vicdan olsun. Ən azı vicdan olsun. Mən bir şəhərdə gedirdim, gördüm bir dükkanın qarşısına paltarlar satılır. Yazılıb ki, bütün mallar 100% endirimdədir. Daxil oldum içəri, salam verdim. Gönül imanımın gücü bunu mənə diktə etdi, ilahi etiqatdan. Məni tanıdılar, seyidim, xoş gəldiniz falan. Dedim, ora 100% yazmışsınız. Axı, bu, düz yazmamışıq, dedim, axı, belə olmaz. Yanımda dəyişdilər, yazdılar, 50% indirim var. Yəni, belə də olmaz. Yəni, insan ilahi ədalətə rəayət etsə, onun malının da bərəkəti artar. Sözün əqli mənasında doğrusu olur. Artıq belə nəfslə, tamahla ruzu artmır. Ruzu artsa belə insan qazandığından ləzzət ala bilmir. Onun da ağır hesabı var. Bəzən sərvət çox olur. Hətta məsələn, insanlar gözləyir ki, bəs bəla da gəlmir buna. Əvvəla biz kiməsə bəla gəlməsini arzulamamalıyıq. Amma eyni zamanda sual yaranır. Bir məsələn deyim ki, ola bilər sərvəti çox olsun və onu xərcləsin də. Amma ruhi huzur, qəlbi aramlıq, həyatda zövqlə yaşamaq
hissi bu insanlarda ola bilməz. O insanlar ki, halal harama baxmadan, insanlar arasında insafa riayət etmədən qazanc, ya onlar o qazandıqlarını lazım olmayan istiqamətlərə sərf edirlər, ya hansısa bir Allah eləməsin bir xəstəlik səbəbindən, o hər halda xalq arasında bir söz var, canından çıxır onsuz da. Eyni zamanda belədir. Bunlar olmasa da yenə də belə deyək, göz dolusu, könül xoşluğu ilə ondan istifadə edə bilmirlər. Allah bütün xalqımızı haramlardan qorusun. Xanım redaktor. Hal-hazırda qısa reklam fasiləmiz var, az sonra davam edəcək. Təşəkkür edirəm. İslamda mərhəmət, birlik və bərabərlik var, şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur. Reklamlar bitdi, verilişimiz davam edir. Nəzərinizə çatdırım ki, verilişimizin baş sponsoru Ovqat qalbasalarıdır. Sağlam qida və gözəl əhval ruhiyyə. Bu hissləri sizdə ancaq və ancaq Ovqat yarada bilər. Sizin Ovqatınız. Yetər ki, dadasız. Bundan sonra yalnız Ovqat barədə düşünəcəksiniz. Daim süfrənizdə onu görmək istəyəcəksiniz. Ekoloji təmiz məhsulumuz olan Ovqat qalbasalarını. Bu qalbasalar həm təbii qida, həm də halal məhsuldur. Yerli məhsulumuz olan Ovqatla əhvalınız yenilənər, ağzınız dada gələr. Təşəkkür edirik verilişimizin baş sponsoru olan Ovqat qalbasalarına. Allah razı olsun. Keçid alaq suallara. Bizə yazan tamaşaçılardan birinin sualını səsləndirmək istəyirəm. Tamaşaçımız yazır ki, səhabələri təhqir etmək nə qədər doğrudur? Çox xahiş edirəm, Hacı Şahin müəllim bu sualı cavablandırsın. Seyidimizdən isə rica edirəm ki, oğlum əskərlikdədir, ona dua etsin. Esmira Xasevadır, tamaşaçımız yazır. Allah razı olsun, Rəbbim bütün ordumuzu qorusun. Allah da Allah, onsuz da bir Hacı Şahin də mən də. Allah şahiddir ki, biz bütünlüklə ibadətimizdə, yol gedəndə belə bütün dualarımızın ilk anında ordumuzu Allah əmanət edirik. O ordumuzu ki, onlar bizi xan kəndinə götürəcək. O ordumuzu ki, mən daim ordu ilə təmasda olan bir adam kimi deyirəm, o qədər onlarda böyük bir inam var. Ali Baş Komandanın rəhbərliyi ilə onlar xan kəndinin, Şuşanın fəthi gününü gözləyirlər və onu haqq edəcəklərinə əmindirlər. Allah ordumuzda olsun. Buyurun, sualı deşdiniz. Sahabələrin təhqir edilməsi bir mənalı olaraq yol verilməzdir. Bu günah bir əməldir. Çünki ümumiyyətlə bu barədə din alimlərinin də görüşləri var. Sahabələrin təhqir olunması, heç bir insanın təhqir olunması ümumiyyətlə. Hətta Quranda deyilir ki, bütpərəslərin bütünü belə təhqir etməyin ki, olarsa Rəbbinizə. O ki, qala ki, hə, bəli, onlar da sonra sizin Rəbbinizə ölməsi istəyirlər. Ümumiyyətlə, biz tarixə obyektiv təhlil edə bilərik, tarixə fərqli yanaşmalarımız olar, tarixi şəxsiyyətlərə fərqli şəkildə dəyərlər. Bu tam normaldır, yəni bunu tam normal qəbul etmək. Amma təhqir etmək? Amma təhqir heç kimə qarşı yol verilməzdir, xüsusilə də səhabələrə qarşı təhqir həm də ixtilaflara yol açır. İxtilafları qıcıqlandırır, daha da belə dərinləşdirir. Ona görə də müsəlman dünyasının vəhdəti istiqamətində atılan hər bir addım təqdirə layiqdir və İslam dünyasını parçalamaq üçün atılan addımı qətiyyətlə qınamaq lazımdır. Hər hansı bir əməl ki, ixtilafa səbəb olur, o təkcə təhqir günahından əlavə həm də böyük bir ümməti parçalamaq günahına sahib olur o insanlar. Ona görə də belələr Allahın qəzəb hədiyyəsini qazanır. Bəli, mütləq bir mənalı olaraq qazanır, amma hər bir halda mən bunu deyim ki, bir insan deyirəm, istənilən tarixi şəxsiyyət haqqında müzakirə, amma elmi müstəvidə, bunu bilən insanlar eləsə yaxşıdır. Amma burada bir üzr istəyirəm, sözünüzü kəsirəm, çünki məqamdır. Bəzən o cür səhabələri və yaxud da ki, sadiqləri, siddiqləri, müttəqiləri, Peyğəmbər və onun əhli beytini təftiş edənlərin özünün həyatına baxsan, bütünlüklə cəmiyyətdə, toplumda zərrə qədər də qiyməti olmayan, dəyəri olmayanlar çıxır işin arxasından. Bəli, biz bilirsiniz. Siz bunu daha gözəl bilirsiniz. Bəli, çox yaxşı görmüşəm dəfələrlə bu insanlar. Yəni, biz təbii ki, insanlara danışmağı qadağan edə bilmirik. Hüquqi bir məsuliyyət yəni, yoxdur o sözlərin. Kim istəyir, nə istəyir, danışır. Amma bir mənəvi bir, belə deyək də, daxilində bir tormuzlayıcı nəsə bir... Olmalıdır. Qırmızı bir xətt. Amil olmalıdır ki, insan bir düşünməlidir ki,
Mənim səlahiyyətim nə qədər ümumiyyətlə bu məsələləri müzakirə eləmək. Tarixi bir tərəfli görürəm, tam obyektiv təsəvvürüm yoxdur İslam tarixi haqqında. Hadisələri tam təhlil etmək gücüm, bacarığım var mı? Bacarığım yoxdur və belə bir halda görürsünüz, bir mənalı ittihamlar düz deyil. Amma elm əhli istənilən tarixi şəxsiyyəti müzakirə edə bilər. Bu normaldır. Normaldır, amma burada da əvvəla baxaq görək bu faydalıdırmı? Faydalıdırmı bu geniş müzakirələri aparmaq, bunu sosial şəbəkələrə daşımaq? Bu məsələlərdən halı olmayan insanların sosial şəbəkələri istismar edərək, su istifadə edərək, paylaşımlar etməsi, status formasında bəzən izah etmək də olmur, sonra gedir ixtilafa, söhüşə, qarşılıqlı ittihama çıxır. Ona görə də bu məsələlərdə ümumiyyətlə ehtiyatlı davranmaq lazımdır. Təhqir isə ümumiyyətlə bir mənalı olaraq yol verir. Çox minnətdaram sizə, xanım redaktor. Telefon xəttində Yalçın müəllim gözləyir, eşidək sualını. Buyurun. Buyurun Yalçın müəllim. Axşamınız xeyir olsun Yalçın müəllim. Çox dəyərli Seyidcəmal müəllim, salamlıyorum. Qonağınızı, Hadşahin. Vəaləyküm əsəlam, Allah razı olsun. Gözəl verişə görə təşəkkürümüzü bildiririk. Minnətdaram qardaşım. Mənim bir məsələyə aydınlıq, bir sual aydınlıq. Həzrət Əli buyurmuşdur ki, bir adama insanlar içində verilən öyüd, öyüd deyil, həqarətdir. Buna münasibətinizi bildirmək istəyirdim. Təşəkkür edirəm, Allah sizdən razı olsun. Sizin kimi bizə dəyər verən bütün izləyicilərimizi Rəbbim mühafizə etsin. Maraqlı sualdır, buyurun. İnan proqramına təşəkkür edərkən mənim yadıma düşdü ki, 3 ildir artıq. Bəli, 3 ildir tamam olur. Bir neçə gün sonra canlı efirdə olduğumuzun 3 ildir tamam olur. Mən elə ilk günlərdən, lap başlanğıcda bir yerdə olmuşuq deyə elə onu öz işimiz kimi dəyərləndirirəm. Bəli, üzvü kimi hesab edirəm. Dünən ağa müəllim də belə söylədi. Həqiqətən elədir, yəni həqiqətən də mən sizə təşəkkür edirəm. Bütün bu kollektivə təşəkkür edirəm. Kamera arxasında zəhmət çəkən xanım, bütün insanlara, gözəl xanıma, digərlərinə təşəkkür edirəm. Və Space Televiziyasının rəhbərliyinə, dini qurumlar üzrə dövlət komitəsinə ki, belə bir gözəl layihə və şəxsən sizə təşəkkür edirəm ki, həqiqi İslamı təbliğ etmək bugün ən şərəfli işlərdən biridir ki, Allah bunu sizə nəsib edibsə, deməli, İnşallah ki, Allah yanında dəyəriniz də çox olacaq. Vətənimiz, dövlətimiz var olsun. İnşallah. Allah sizdən razı olsun. Hədis çox möhtəşəm bir hədisdir. Həzrət Əli əleyhissalamın kəlamıdır. Doğrudan da insanlar içində biz bir insanın eybini deməyimiz düzgün deyil. Biz bayaq tənqiddən danışdıq və eyblərin hədiyə olunmasından danışdıq. Biz bir insanı nəsihət etmək istəyərkən mütləq bunu təklid etməliyik. Təklid etməliyik, kənarda etməliyik, heç kəs onu görməməlidir. Çünki hətta bir insanın səhvini lap ədəbli də desək, digər insanların yanında ona qəbul etmək çətin olur. Bayaq yadımdaydı bunu deyim, hətta ata-ana bir-birilə. Məsələn, atanın anaya, ananın ataya iradı var, yəni ki, həyat yoldaşlarında kişinin qadına, qadının kişiyə. Psixologlar da deyir, din də bunu deyir ki, övladların yanında hətta sən düz etmədin deyə deməyin bir-birinizə. Yəni, o evlatlar onu görməsin. Ayrıca bir xəlvət yuşədə, təklidə səhvləri müzakirə etmək olar. Amma övlad tez-tez işitsə ki, ata anaya deyir, səni düz eləmədin, ana ataya deyir. Bayaq ki, o deyirdi, atam anamı təhqir edir, o gəncimiz, övladımız deyirdi. Hələ mən orada ağlıma gəldi ki, nəinki təhqir, hətta sən düz etmədin belə demək, dinimiz qadağan eləyir o ki, qala təhqir etmək. İnsanlar, valideynlərin bir xəlvət yuşəsi olmalı ki, oradan çıx özləri, öz səhvlərini müzakirə edə bilərlər. Və Həzrət Əlinin hədisi də oradan da çox incə bir həqiqəti ifadə edir ki, biz birini hətta nəsihət edirik, sən filan addımın səhvdir filan, digərlərin yanında edəndə artıq bu təhqirə çevrilir və onun ürəyinə toxuna bilər. Ona görə dinimiz görür nə qədər incə məqamlara diqqət edir. İnsanla rəftar zamanı onun qəlbinin zərrə qədər inciməsinə, ürəyinin sınmasına rəvaz verməyə bizə qadağan edir deyə bu məsələlərdə diqqətli olmamız təbii. Həssas davranmalıyıq. Mənim xatirəmə bilirəm, vaxtımız xanım redaktor az mı qalıb? 2 dəqiqə vaxtımız var. Mənim bununla tamamlayaq. Mənim xatirəmə müəllimlərimdən biri gəldi, Allah ömür versin. İllər bundan öncə böyük bir tədbirdə çıxış edirdim. Sən deyim, orada çox təlaşlı çıxış edirmişəm. O mənə heç nə deməz. Sonra şagirdlərin birindən mənə məktub göndərdi. Məktubda yazmışdı ki, çox təlaşlı danışma. Danışdıqda çox tərləyirsən və əllərin əsir. Qarşı tərəf isə sənin aciz olduğunu düşünər. Bu mənim üçün ayıb olar. Allah razı olsun. Allah Taala Rəbbim inam komandasını, Azərbaycan xalqını qorusun. Həqiqətən də İslamın
bu 3 il tamamının Astanasına gəldik. Bizə bu illərdə dəstək vermiş Space Televiziyasının rəhbərliyinə, Dini Qurumuşsa Dövlət Komitəsinin rəhbərliyinə, ekspertlərimizə, siz başda olmaqla hər birinizə təşəkkür edirəm. Çünki biz bütün görüşlərdə olan ekspertlərimizi dəvət etməklə vətənimizin birlik və bərabərliyinə, vəhdətinə xidmət yolunda Rəbbim şahid ol dedik. Ona görə də inanıram ki, zəfər də bizimlə olacaq, xalqımızla, dövlətimizlə və inan verilişi ilə olacaq. Sizə uğurlar arzu edirəm. Minnətdaram sizə. Allah razı olsun. Minnətdaram sizə. Allah Azərbaycan xalqını qorusun. Əziz inam sevərlər, sonuna qədər bizi izləyənlər, uca Allah hər birinizdən razı olsun. Aləmləri nizamla idarə edən, yoxdan var edən Rəbbimiz Azərbaycan xalqının, Azərbaycan dövlətinin düşmənlərinə zərrə qədər olsa belə fürsət verməsin. Allah Taala ordumuzla olsun. Əziz dinam sevərlər, inşallah növbəti cümə eyni vaxtda, eyni məkanda Allahın sayəsində görüşmək dualarımla sizlərdən ayrılıram. Allaha əmanət olun. Uca və əziz Allah canımız, can Azərbaycanımızı qorusun. İslamda mərhəmət, birlik və bərabərlik var, şəfqət, sevgi və həyat eşqi var. İslamda düşmənçilik, riyakarlıq, nifrət, yalan və insan həyatına qəsd yoxdur.